Bakıda Sabunçu rayon polis idarəsi 12-ci polis şöbəsinə əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Çingiz Maşalayevdə odlu silah olması barədə məlumat daxil olub. Əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxs saxlanılıb. Əlindəki idman çantasına baxış zamanı bir ədəd AKM markalı avtomat, 21 ədəd patron və 1 ədəd patron darağı aşkar edilərək götürülüb. Maşalayev ifadəsində həmin silah sursatın ona məxsus olduğunu və bir müddət əvvəl Ramana qəsəbəsindən tapdığını bildirib. Faktla bağlı cinayət işi başlanılıb. Başdım, almışım ki, düzəlmiş. Dünən də istəyirdim, yerini deyişim. Koydum seskiye, öyle ağlaşmıştım. Polis ve tuttular beni. 21 Eylül gündeydi, bir dalağa, bir kapsama bakayım.